Tehran Üniversitesi'nde talebeler İslam rejiminin süqutunu tələb edərək farsça qan sözünün tələffüzü üçün toplaşıb. Qadınların rəhbərliyi etdiyi bir çox etiraz 4 həftədir ki İranın bütün şəhərlərini əhatə edir. It's really impressive that for them. Həqiqətən təsir edicidir. Onlar üçün qorxu divarı tamamilə dağıdılıb və getdikcə itirəcək heç bir şeyləri yoxdur və buna görə də israr etməyə hazırdılar. 2009-cu ildə Yaşıl Hərəkat kimi keçilmiş etirazlar hökuməti devirə bilməmişdi. Analitik Behnam Ben Taleplu deyir ki, iqtisadi böhran və daxili repressiyalar fonunda indi narazılıq siyasi bölünmələri aşır. Rejimin bir elementini müdafiə etməkdənsə, bu əhali rejimlə bütünlüklə işini bitirdiyini deyir. Onlarla etiraz çöldürülüb. Vaiz deyir ki, rejimin nümayişləri yatırmaq üçün hələ də imkanı var. Hələ inqilab keşikçiləri yerləşdirilməyib. Buna görə də İran hələ də hərəkətə qarşı istifadə edə biləcəyi çoxlu repressiv vasitələrə malikdir. That it can use against the movement. Britaniya keçən həftə ABŞ və Kanadanın ardınca İranın əxlaq polisinin yüksək vəzifəli şəxslərinə qarşı sanksiyalar tətbiq edib. Bunu Avropa İttifaqı daxilində genişləndirmək lazımdır. Avropada qadın deputatlar və məşhurlar İranlı qadınlarla həmrəy olaraq saçlarını kəsib. Bir neçə şəhərdə etiraz aksiyaları keçirilib. Biz İran xalqının səsi olmaq üçün buradayıq. Biz Britaniya hökumətindən səsini çıxarmasını tələb etmək üçün buradayıq. Nümayişlər ABŞ və Avropa güclərinin 2015-ci il nüvə sazişinə mümkün qayıdışla bağlı Tehranla danışıqlar apardığı vaxta təsadüf edir. Fransa Prezidenti Emmanuel Macron İranın repressiyalarını pisliyib, Fransanın nüvə silahının yayılmasını qarşısına almaq üçün mübarizə apardığını bildirib. Təhlilçi Taleplu hesab edir ki, nüvə danışıqları uğursuz olub və bundan imtina edilməlidir. Bu pul, bu sövdələşmə rejimin təhlükəsizlik aparatını zənginləşdirəcək və o təhlükəsizlik aparatı təxminən 4 həftədir gördüyümüz xarici təcavüz və daxili repressiya ilə məşğul olan eyni aparatdır. Taleplu bildirib ki, Qərb etirazçılara kömək etmək üçün əməli addımlar ata bilər. O cümlədən hökumət məhdudiyyətlərini aşmaq üçün PEK interneti təmin edilməlidir.